Yeni ilə salat axtarışında olanlar, bugün sizinlə o qədər dadlı, ləzzətli bir salat bölüşürəm ki, inanın bir dəfə hazırlasanız hər zaman hazırlamaq istəyəcəksiniz. Salatda istifadə edəcəyim mayonezə bir diş sarımsaq əlavə edirəm, yaxşı qarışdırıram. Bu arada istifadə etdiyim ərzaqların miqdarını videonun açıqlama hissəsində qeyd etdim. Salatı yığacağım qaba 1 ədəd lavaş yerləşdirirəm, üzərinə 1 xörək qaşığı mayonez əlavə edib hər tərəfinə yayıram. Öncədən qaynadıb sürgəcdən keçirdiyim kartof əlavə edirəm. İlk qat olaraq kartofdan istifadə edirik. Hər tərəfə bərabər yayırıq. Üzərinə zövqə görə duz, qara istiot və təxminən 1 xörək qaşığı yarım mayonez əlavə edib hər tərəfinə bərabər çəkirik. Üzərinə yenə də lavaş yerləşdirib mayonezdən istifadə etdik. İkinci qat olaraq isə yumurtanı əlavə edirəm. Üzərinə duz, qara istiot və mayonez əlavə edib eyni qayda ilə hər tərəfini hamarladıq. Yenə də 1 ədəd lavaş yerləşdiririk. Digər qatlarda olduğu kimi üzərinə yenə də mayonez əlavə edib hər tərəfə yayırıq. Öncədən duzlu suda qaynatdığım toyuğun sinəti blenderdən keçirib əlavə edirəm. Sizlər didərək də istifadə edə bilərsiniz. Duzlu suda əti qaynatdığımı nəzərə alaraq duzdan, qara istiotdan istifadə etmədim. Üzərinə mayonez əlavə edib hər tərəfinə yayıram. Yenə də 1 ədəd lavaş yerləşdirib mayonezdən istifadə edirəm. Üzərinə öncədən qaynadıb sürgəcdən keçirdiyim kök əlavə edirəm. Yenə də duz, qara istiot və mayonez əlavə edirik. Sonuncu lavaşda yerləşdirdikdən sonra üzərinə sürgəcin kiçik gözündən keçirdiyim Holland pendirini əlavə edirəm. Beləliklə salatımız tamamlanır. Salatın üzərini istədiyiniz kimi bəzəyə bilərsiniz. Mən nardan istifadə etdim. Salat hazır olduqdan sonra ən azından 1 saat soyuducuda gözlədikdən sonra süfrəyə verə bilərsiniz. O qədər dadlı, ləzzətli bir salatdır ki, inanın bir dəfə hazırlasanız hər zaman bu salat hazırlamağa can atacaqsınız. Əsil bayram, qonaqlıq süfrələrinə yaraşan bir salatdır. Dəyərli izləyicilərim, belə gözəl təamlardan anında xəbərdar olmaq üçün videonu bəyənib kanala abunə olmağı unutmayın. Hələlik.